Qənimət bəy, əlbəttə ki, çox təəssüflənirəm ki, Azərbaycanda iqtidar partiyası belə təmsil olunur və bu təfəkkürlə ölkəni idarə edirlər. Baxın, deməli, bir ara bir kampaniya aparırdılar ki, yeni Azərbaycan partiyasında islahatlar olacaq, güya Heydər Əliyevin o köhnə qvardiyası yola salınacaq və müasir adamlar gələcək, islahat olacaq. Baxın, iqtidar partiyasındakı təfəkkürə baxın, motivi nə olursa olsun, ömürlük hakimiyyət təbliğ edir. Yəni, açıq-aşkar xalqımıza deyirlər ki, imkanımız olsa, biz ömürlük hakimiyyətdən yanayıq. Baxın, dünyanın indiki zamanında haralarda ömürlük hakimiyyət var və ömürlük hakimiyyət üçün çalışanlara dünya, bəşəriyyət, bu mədəni dünya necə baxır? Görün, bizi hansı sıraya bunlar aparıb çıxardırlar. Yəni, artıq gizlətmirlər ki, ömürlük hakimiyyət hayındadırlar. Əlbəttə ki, bunun bir səbəbi də başa düşürəm onunla bağlıdır ki, biraz əvvəl birinci suala cavab verən zaman dedim, əslində narahatdırlar, əslində zəif olduqlarını bilirlər və bu şəkildə cuya, belə deyək də, çoxunu istəyirlər ki, bəlkə azı ilə xalq razılaşsın. Yəni, bunun özü də süni optimizm qatmaqdır ki, cuya o qədər özlərini arxayındılar ki, hələ ömürlük hakimiyyət haqqında da düşünürlər. Əslində elə deyil. Heç nəinki ömürlük, heç 2025-ci ildə necə olacağını belə bilmirlər və ona əmin deyirlər. Əgər 2025-ci ildə vaxtında seçki keçirməyə belə cəsarət eləmirlərsə, hansı ömürlük hakimiyyətdən söhbət gedə bilər? Sadəcə bu onların təfəkkürüdür və mən xalqımızın diqqətini ona cəlb edirəm ki, imkanları olsa, deməli, çox rahat şəkildə buranı Türkmənistanlaşdırarlar. Harada da o ömürlük hakimiyyətlər, Şimali Koreyada, Türkmənistanda və s. bu kimi ölkələrdə, görün, bizi o sıraya qoyurlar və bunu edərkən utanmırlar. Yəni, biz bilməliyik ki, ölkəni hansı təfəkkür sahibləri idarə edir. İkincisi, deməli, bu açıqlamadan görünür ki, iqtidar partiyasının təmsilçiləri, İlham Əliyevin yaxın ətrafı bu seçki kampaniyasında ağırlığı, vurğunu məhz Qarabağın azad edilməsinə salacaqlar. Bu nəyin göstəricisidir, bilirsiniz? Bu, bir tərəfdən onun etirafıdır ki, 20 il ölkəyə rəhbərlik etmiş şəxsin ordunun hesabına əldə olunmuş hərbi zəfərdən başqa bu xalqa deyəcəyi sözü yoxdur. Korrupsiya ilə mübarizədən danışsın, necə danışsın? Rüşvətlə mübarizədən danışsın, necə danışsın? Ölkədə iqtisadi islahatlardan danışsın, 20 il iqtidarda olandan sonra ölkənin bütün ixracat potensialının 92% yenə də neft-qaz. Necə danışsın ölkədə iqtisadi islahatdan? Bəlkə sosial ədalətdən, sosial siyasətdən danışsın ki, hər il ortalama 100 minə yaxın deməli, müəyyən fiziki məhdudiyyəti olan şəxsləri əlillikdən məhrum edirlər. Pensiyadan məhrum edirlər. Ölkə əhalisinin, baxmayaraq ki, pensiya yaşını qaldırırlar 60-dan 65-ə, amma pensiya alanların sayı azalıb. Nəyə görə? Bir tərəfdən deməli, həmin o pensiya yaşının qaldırılması ilə bağlıdır. O bir tərəfdən isə əlillikdən insanları məhrum edirlər. Hansı sosial ədalətdən söhbət gedə bilər? Uşaq pulu vermirlər. Necə durub sosial ədalətdən, yeni nəslə qayğıdan danışsınlar? Təhsilin, səhiyyənin məhv olması faktdır. Özləri də bilmədən bəzən bunu etiraf edirlər. Hətta nazirlər səviyyəsində bunu etiraf edirlər ki, məsələn, təhsildə biz hansı gülünc, əslində acınacaqlı vəziyyətdəyik? Səhiyyədə biz hansı acınacaqlı vəziyyətdəyik? Durub nədən danışsınlar? Bəlkə məhkəmə islahatından danışsınlar. Ədalətin bərqərar olmasından danışsınlar. Azərbaycan hakimiyyətinin artıq hətta o beynəlxalq siyasətdən, xarici siyasətdən danışmağa da imkanı qalmayıb. Çünki əslində həmin o avtoritar liderlərin klubuna məhkum olub, dünya tərəfindən sıxışdırılır, dünyanın ən nüfuzlu beynəlxalq qurumları Azərbaycanı mütəmadi tənqid edir. Yəni, Azərbaycan hakimiyyətinin, İlham Əliyevin 20 illik hakimiyyətinin bu xalqa verəcəyi heç bir alınaçıq hesabatı yoxdur. Kölgə iqtisadiyyat, yəni vergidən və gömrükdən gizlədilən iqtisadiyyat 60%-in üzərindədir. Dünyanın bütün nüfuzlu nəşirləri Azərbaycandakı korrupsiyadan yazırlar. İnsan haqlarının pozulmağından yazırlar, seçki saxtakarlığından yazırlar. Və dünyanın gözündə Azərbaycan ən repressiv, korrupsiyalaşmış, sosial ədalətdən məhrum ölkədir. Ona görə də deməli, tək tutarqaları nə qalıb? Tək tutarqaları bizim 18-20 yaşlı hərbçilərimizin canı, qanı, bahasına əldə olunmuş Qarabağ zəfəridir. Yaxşı, Qarabağ zəfərinə bu şəkildə sahiblənmək, həmin o canını, qanını, sağlamlığını vermiş
bizim hərbçilərimizə qarşı haqsızlıq deyil. Necə demək olar ümumiyyətlə, kimsə Qarabağı azad edib? Bu məyər bir adamın işidir. Kiminsə, o cümlədən İlham Əliyevin Qarabağı azad elədiyini iddia eləmək, həmin o 3000 nəfərdən artıq şəhidin, 10000 nəfərdən artıq qazimizin, 100000 nəfərdən artıq müharibə veteranının haqqına girmək deyil. Necə yəni filan kəs azad edib? Bəs bu boyda insanlar canını, qanını, sağlamlığını niyə görə veriblər? Ona görə də bax burada da danışdıqca özlərini ifşa edirlər və Azərbaycan xalqına, konkret halda müharibə iştirakçılarına, qazilərə, şəhid ailələrinə bu sözlərin altında bir hörmətsizlik yatır. Yaxşı tutaq ki, Qarabağ zəfərinə sahibləndiniz, bununla getdiniz millətin qarşısına. Axı, başqa heç bir tutacaq yoxdur. O zaman da axı cavab verməli olduğunuz çox saylı suallar var. Baxın, 92-ci ilin noyabrında Yeni Azərbaycan Partiyası yarananda o məşhur 91-lər var idi. Yeni Azərbaycan Partiyasını yaradanlar. Bilirsiniz, onlar Yeni Azərbaycan Partiyasının yaranmasını və Heydər Əliyevin hakimiyyətə gətirilməsini nə ilə əsaslandırırdılar? Qarabağ probleminin həll edilə bilməməsi ilə bağlı. Yəni, iqtidar nə zaman gəlmişdi? İyun ayının 7-sində Əbülfəzil Cibəy seçilmişdi. Noyabr ayına qədər neçə ay keçdi? 4-5 ay. 4-5 aya dözmürdülər ki, Qarabağ tez azad olunmalıdır. O cümlədən 90-ların əvvəllərində, indi o dövrü xatırlayan adamlar biləcəklər. Azərbaycan ictimai fikri belə hesab edirdi ki, biz o qədər güclü, Ermənistandan o qədər güclüyük ki, bizim üçün Qarabağı azad eləmək bu bir neçə aylıq uzaqbaşı iş ola bilər. Laf olsun maksimum bir illik. Və ona görə də yenə də deməli indi mənə şahidlik eləyə bilər burada orta yaşlı və yaşlı nəsil. Heydər Əliyev hakimiyyətinin ilk illərində hər yeni ildə deməli çıxışlarında gələn il Qarabağı azad eləyəcəyini vəd edirdi. Çünki Azərbaycan ictimai fikri o zaman alışmışdı ki, bu uzaqbaşı kənardan müdaxilə olmasa, zaten Elçibəy hökuməti kənardan müdaxilə olmasaydı, elə bir ilə də bu işi başa çatdıracaqdı. Kənardan müdaxilə olmasa bir neçə aylıq işdi Azərbaycan üçün. Bəs o zaman 27 il Qarabağ torpaqları işğal altında qaldı. Onun da cavabını verin. Bəs bizim o qədər torpaqlarımız işğal edildi Heydər Əliyevin vaxtında. İndi biz onları təzədən sıfırdan tikməli oluruq. Bu qədər problemləri olaraq ölkənin 30, 40, bəlkə 50 milyard dollar pulu gedəcək o torpaqların bərpasına. O torpaqların o zaman işğalına, o vəziyyətə düşməsinə, bünövrəsinə qədər sökülməsinin də hesabatını verin o zaman. Əgər deyirsinizsə ki, Ali Başkomandan ordunun bütün uğurlarının müəllifidir, daha burada ona şərik lazım deyil, o odur, əsas adam, o zaman digər çatışmazlığın da məsuliyyətini daşısın həmin o Ali Başkomandan. Tərtər cinayətlərinə görə də məsuliyyəti daşısın. Necə olur ki, onun Ali Başkomandan olduğu ölkədə 10 nəfərdən artıq hərbçi işgəncə ilə öldürülür, yüzlərlə hərbçiyə ağır işgəncələr verilir, onlar sağlamlıqlarını itirirlər və əsl məsuliyyət daşıyan adamlar örtbasdır edilir. Bunun da məsuliyyətini daşısın. O zaman zəhmət çəksin Ali Başkomandan, əgər bütün qələbələri öz adına yazırsa, ordudakı pulun Londondakı offshorelara köçürülməsinə müdafiə nazirliyinə onu da izahatını versin və məsuliyyətini daşısın. Orduya deməli yararsız və vaxtı keçmiş, köhnəlmiş, mənən köhnəlmiş silah almaqla atqat alınmasının da məsuliyyətini daşısın o zaman. Ordunun lazımı silah sursatla təchizat olmamasının da məsuliyyətini daşısın. Hərbi hissələrin yerinin satılıb yerində generallar üçün villalar tikilməsinin də məsuliyyətini daşısın. 3 ayın, 2 ayın əskərinin orduya göndərilib şəhid edilməsinin də məsuliyyətini daşısın. Ona görə də bilmək lazımdır ki, əgər siz xalqın bircə səyləri ilə minlərlə şəhidimizin canı bahasına, 10 minlərlə qazimizin fədakarlığı, sağlamlığı bahasına əldə olunmuş zəfəri bu şəkildə mənimsəmək istəyəcəksinizsə, o zaman nəinki Azərbaycan xalqı sizə hakimiyyəti könüllü şəkildə, özü səs vermək ilə, bülletenləri qutuya atmaqla verməz. Əksinə, sizə qarşı olan o neqativ münasibət daha da artar. Çünki daha bir haqsızlıq etmiş olarsınız Azərbaycan xalqına qarşı. Ona görə də mən hesab edirəm ki, bu çox uğursuz bir gedişdir. Əgər Azərbaycan hakimiyyəti bütövlükdə seçki kampaniyasında bu şüar üzərində quracaqsa, mən sizi əmin edirəm ki, Azərbaycan xalqının bu hakimiyyətə qarşı hiddəti, narazılığı daha da artacaq.